Salam Azərbaycan xalqı, salam olsun igidlərimizə Azərbaycanın bütövlüyü uğrunda ikinci Qarabağ döyüşünə erməniləri üzərində qalib gələn igid oğullarımıza, yoldaşımız müddətdən artıq adınız nə idi sizin? Xalid oğlu, sizin Azərbaycan xalqına nə sözünüz var? Burada ilk öncə Cənab Ali Baş Komandanımız, birinci xanım, vitse prezident Mehriban Əliyeva başta olmaqla bütün Azərbaycan xalqını qələbə münasibətilə təbrik edirəm. Azərbaycan xalqı tarixlərdən də öz birliyini ən son ikinci vətən müharibəsində göstərdi. Buradan mülki əhalimizə, canım öz xalqıma səslənirəm. Bu qələbə sizlərin qələbəsidir. Siz biz o əsgərlərlə son tikənizi bölməyə hazır oldunuz. O bizi qələbəyə ruhlandırdı. Artıq ayın 27-si səhər saatlarından başlayan döyüşlərdə düşmən öz məğlubiyyətini hiss etmişdi. Çünki hər bir vətəndaşın qəlbində Qarabağ sevgisi, qələbə inamı var idi. Bu idi bizi qələbə qazandıran. Hikmət Hacıyeva çox sağ ol deyirəm. Ordu ilə bir oldu. Xalqla bir oldu. Nurlan, çox sağ ol hər bir dediyin sözlərə görə. Sən həm ona görə, həm bu Azərbaycan xalqının, Azərbaycan vətəndaşlarının bu qayğısını gördüyünə görə, dediyinə görə çox sağ ol. Həm də Azərbaycan xalqı sənə olan borcu bilirsən də nə qədərdir. Azərbaycan Biz xalqımıza borcluyuq. Biz vətənimizə borcluyuq. Mən siz ilk döyüşdən danışın. Ağçuq Kəlbəcər istiqamətində döyüş idi. Orada yaralanmışdı ilk dəfə. O döyüşümüz çox ağır döyüş oldu bizim üçün. Çünki dağ relyefi biraz əlverişsiz idi. Ona baxmayaraq biz qələbə çaldıq orada. Mən yaralandım orada. Eşitdiyimizə görə yaralı oldun və sonra qospitaldan könüllü şəkildə bir də ordu sıralarına qayıtdın, döyüş yoldaşlarına döyüşdün. 120'lik minatan mermisinin üçü yanıma düşdü. Məni zərblə ağaca vurdu. Bir neçə dəqiqə huşsuz halda qaldım. Çünki gözlərim tutulub, qulağım tutulmuşdu ilk öncə. Həqiqətən elə bildim artıq şəhidəm. Beynim işləyirdi, sanki ölümümü bilirmiş kimi. Sonra yaralı dostum var, öz kəndçim. Onun səsini eşitdim. O yaralanmışdı, qəlpə yarası almışdı. Onu başqa dostumla, o da tramla alıb, o da dostumla onu
düşürttü. 1670 metre yükselikten onu düşürdü aşağı. Bu gün o sağalı ve yeniden ordu sıralarında tadı. Muharbe bize itçiler de verdi. Ben buradan bütün şehit analarının ellerinden öpürem. Deyirəm ki, analarım, sizin övladlarınızın kanı yerde kalmadı. Bir verdiğimiz de can için 10 can aldık. Düşünme benimle. İnanın ki biz ömrü boyu yaşayıp cenneti kazanmak isteriz. Övladlarımız cennette hoşbəxtdirlər. Çünkü yanımda şəhid olan dostum dedi ki, çaş mənim gördüklərimi görəydim nurlar. Ona görəm, sizə baş sağlığı verirəm. Bizim sevincimizin, qələbəmizin bahanesi şəhidlərimizdir. O şəhidlər ki, Azərbaycan tarixini yenidən qələbəni qanları ilə yazdılar. Bütün xalqıma, Cənab Ali Baş Komandan başda olmaqla təşəkkür edirəm. Bütün əziyyət çəkən həkimlərimizə minnətdarlıq bildirirəm ki, bu gün çox əziyyətimizi çəkdilər. Haqlarını halal eləsinlər. Bütün yaralı qardaşlarıma Allahdan şəfa diləyirəm. Allah sizə də şəfa versin. Hər birinizi Allaha əmanət edirəm. Sağ olun.